Bugün milli bayramımız müstəqillik günüdür. Artıq 3 ildir ki bu günü qalib müzəffər xalq olaraq qeyd edirik. Sabahınız xeyir olsun dəyərli izləyicilərimiz. Günün ilk xəbər buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Öncə anonslara diqqət. Azərbaycanda müstəqillik günüdür. Şərqdə ilk demokratik respublikanın yaranmasından 105 il keçir. Rusiya bu dəfə Kiyevə zərbələr endirdi. Dronlarla hücumun ikinci dalğası gözlənilir. Gürcüstanda qatar reisdən çıxaraq açdı. Ölən və yaralananlar Azərbaycan vətəndaşlarıdır. İndi isə daha ətraflı. Birinci vitse-prezident Mehriban Əliyeva Instagram hesabında 28 may müstəqillik günü ilə bağlı paylaşım edib. Əziz həmvətənlər, müstəqillik günü münasibəti ilə sizi təbrik edir, hər birinizə can sağlığı və xoşbəxtlik, ölkəmizə sülh, əminamanlıq və tərəqqi arzulayıram. Qoy Azərbaycanın dövlət müstəqilliyi əbədi və sarsılmaz olsun, uca tanrı vətənimizi qorusun, deyə paylaşımda qeyd olunur. Azərbaycanda müstəqillik günüdür. Şərqdə ilk demokratik respublikanın yaranmasından 105 il keçir. Bugün Azərbaycanın milli bayramı müstəqillik günü qeyd olunur. 1918-ci il mayın 28-də Azərbaycan Xalq Cümhuriyyətinin yaradılması ölkəmizin həyatına böyük tarixi hadisə kimi daxil olub. Müstəqil azad demokratik respublika qurmaq məqsədini qarşıya qoyan Azərbaycan Xalq Cümhuriyyəti cəmi 23 aylıq fəaliyyəti dövründə xalqın milli mənlik şuurunu özünə qaytarıb, onun öz müqəddəratını təyin etməyə qadir olduğunu nümayiş etdirib. Bu möhtəşəm tarix xalqımıza müstəqillik hisslərini daha da gücləndirib. Azərbaycan Xalq Cümhuriyyətinin qurulması 28 may 1918-ci ildə Tiflis şəhərində Məhəmməd Əmin Suzadən sədri olduğu Azərbaycan Milli Şurası tərəfindən bəyan edilib. Yeni qurulan Azərbaycan Xalq Cümhuriyyəti öz üzərinə götürdüyü çətin tarixi vəzifəni şərəflə yerinə yetirib. Azərbaycanın ilk parlament və hökuməti dövlət aparatı təşkil edilib. Ölkənin sərhədləri müəyyənləşdirilib. Bayrağı, himni və gerbi yaradılıb. Ana dili dövlət dili elan edilib. Ordu quruculuğu sayəsində ciddi tədbirlər həyata keçirilib. Azərbaycan Xalq Cümhuriyyəti təkcə Azərbaycana deyil, bütün şərqdə ilk demokratik respublika idi. Ancaq Azərbaycan Xalq Cümhuriyyəti cəmi 23 ay yaşaya bilib. 1920-ci il aprelin 28-də Bolşeviklərin 11-ci ordusu Azərbaycanı işğal edib və respublika süqut edib. Müstəqillik günü Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra dövlət bayramı kimi qeyd olunur. Müstəqillik günü 1991-ci ildən 2021-ci ilə qədər respublika günü adlandırılıb. Azərbaycan parlamentinin 15 oktyabr 2021-ci tarixli plenar iclasında isə müstəqillik günü haqqında yeni qanun qəbul edilib. Elə həmin gündə prezident İlham Əliyev tərəfindən müstəqillik günü haqqında qanun təsdiqlənib. Qanunun təsdiqlənməsi ilə 28 may respublika gününün adı dəyişdirilərək müstəqillik günü adlandırılıb. Xəbər verdiyimiz kimi Zəngilan istiqamətində ermənilərin təxribat diversiya qrupunun qarşısı alınıb. Ələ keçirilən iki hərbi qulluqçu barəsində həbs qəti imkanı tədbiri seçilib. Mayın 26-da Azərbaycan-Ermənistan dövlət sərhədinin Zəngilan rayonunun Rəzərə kəndi ərazisindən keçən hissəsində Ermənistan silahlı qüvvələrinin təxribat diversiya qrupu tərəfindən Azərbaycan Respublikasının dövlət sərhədinin pozulması və digər qanunsuz hərəkətlərlə bağlı baş prokurorluqda cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb. Bu barədə baş prokurorluğu mətbuat xidmətindən bildirilib. Baş prokurorluğun istintaq idarəsində istintaq edilən cinayət işi üzrə Ermənistan silahlı qüvvələrinin iki hərbi qulluqçusu Hovakimyan Harut Yurikiv və Qazaryan Karen Aşoti təqsirləndirilən şəxs qismində cəlb edilib və məhkəmənin qərarı ilə barələrində həbs qəti imkan tədbiri seçilib. Ali Avrasiya İqtisadi Şurasının Moskvada keçirilən görüşü Paşinyan üçün növbəti dəfə biabırçılıqla nəticələndi. Prezident İlham Əliyevlə dialoqu onun nəinki Azərbaycanda və Rusiyada eləcə də öz ölkəsində gülüş hədəfinə çevrilməsinə səbəb oldu. Görünür, başnazir bu uğursuzluğunu örtbastır etmək üçün ötən gün yenə təxribat əl atıb. Axı, sülh danışıqlarını uzatmaq Ermənistanın məlum taktikasıdır. Mayın 25-də Ali Avrasiya İqtisadi Şurasının Moskvada keçirilən geniş tərkibli iclası Prezident İlham Əliyevlə şifahi söz savaşına başlamağa cəhd edən, amma nəticədə həm Azərbaycanda, həm də Ermənistan və Rusiyada özünü gülüş obyektinə çevirən Nikol Paşinyan üçün növbəti biabırçılığın zirvəsi oldu. Üstəlik, Ermənistanın Qarabağı Azərbaycanın tərkib hissəsi kimi tanıması ilə bağlı İlham Əliyevin sözlərinə cavab tapa bilməyən Paşinyan Ermənistanda müxalifət tərəfindən də sərt tənqid edilib.
Moskvada Avrasiya İqtisadi Birliği'nin toplantısında Azərbaycan Prezidenti ile Ermənistan Başnaziri arasında baş veren diyalog bir daha onu gösterir ki, Ermənistan yenə də cığallıq eləyir və öz üzərinə götürdüyü öhdəliyi icra etməmək barədə fikirlərin elementləri səsləndirməkdədir. Yəni, Paşinyan hər vəzlə çalışır ki, Rusiya formatına kölgə salsın. Ona görə ki, Paşinyanı hakimiyyətə gətirən qüvvələr onlara, onların təlimatı əsasında davranır. Moskvada da aparılan danışıqlarda diyalog bir daha onu göstərdi ki, Paşinyan bu məsələdə yenə də qarşı durmaya getmək mövqeyi nümayiş elətdirir. Belə bir vəziyyətdə görünür, Ermənistanın baş naziri özü üçün dırnaqarası uğurlu lokal qələbə ilə nəticələnəcək hərbi təxribata əl atmaq qərarına gəlib. Bununla o, həm daxili siyasi mövqelərini gücləndirəcəyinə, həm də Kişinyov görüşündən əvvəl danışıqlar fonunu pozacağına ümid edirdi. Çünki sülh danışıqlarını uzatmaq Ermənistanın məlum taktikasıdır. Ermənistan hökumətinin, konkret olaraq başnazir Nikol Paşinyanın növbəti dəfə ziddiyyətli, qeyri-rasional mövqeyinin davranışlarının şahidi oluruq və biz bu mövqeyini və davranışları Avrasiya İqtisadi İttifaqının samitində də müşahidə etdik. Daha sonra bəzi erməni rəsmilərinin açıqlamalarında və nəhayət dünən Ermənistan Silahlı Qüvvələrinə aid versiya qrupu sədədlərimizə keçməyə cəhd edib. Yəni bütün bunlar ondan xəbər verir ki, Ermənistan hökuməti ənənəvə olaraq hər dəfə sülh danışıqları intensivləşəndə, əsas məsələlər üzrə razılaşmaya yaxınlaşanda onlar belə bir addımlar atırlar və biz bu addımları son 2 il yarımda görmüşük. Qeyd edək ki, Ermənistan ənənəsinə sadiq qalaraq sülh danışıqlarına kölgə salmaq üçün yenə də üçtərəfli görüşdən sonra təxribata əl atıb. Belə ki, bu ölkənin diversant qrupu dövlət sərhədini pozmağa cəhd edib və onlardan ikisi saxlanılıb. Bu isə kövrək sülhün ilkin addımlarına vurulan növbəti zərbədir. Davam edirik. Gürcüstanda qatar relsdən çıxaraq aşıb ölən və yaralananlar Azərbaycan vətəndaşı olduğu bildirilir. Bakı-Tbilisi-Qars dəmir yolu xəttinin Gürcüstan-Salka rayonundan keçən seksiyasında texniki xidmət qatarı relsdən çıxaraq aşıb. Mayın 26-da baş vermiş qəza nəticəsində bir nəfər, Səlyan rayonu sakini, maşinist köməkçisi kimi çalışan 40 yaşlı Sadıqov Ruslan Ramizoğlu dünyasını dəyişib. Daha 3 nəfər isə xəsarət alıb. Qeyd edək ki, ölən şəxslə yanaşı xəsarət alanların da Azərbaycan vətəndaşları olduğu bildirilir. Gürcüstan Dəmir Yolları Xidmətinin açıqlamasına görə, dəmir yolu xəttinin sözü gedən seksiyasında tikinti işləri Azərbaycan Dəmir Yolları şirkəti tərəfindən aparılır. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti də baş vermiş hadisə ilə bağlı məlumat yayıb. Qeyd edilib ki, Bakı-Tbilisi-Qars dəmir yolu xəttinin Gürcüstan ərazisindən keçən sərt aşırımlı Tirialeti-Salka mənzilində aparılan təmir bərpa işləri zamanı hərəkətdə olan manevr teplovozunun qəfil reisdən çıxması nəticəsində Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin Gürcüstan filialının bir nəfər əməkdaşı, maşinist köməkçisi dünyasını dəyişib. Manevr teplovozunun digər ekipaj üzvlərinin səhhəti isə normaldır. Əlavə xəsarət alan olmayıb. Hazırda hadisənin baş vermə səbəbləri araşdırılır. Qeyri-hökumət təşkilatlarına dövlətin münasibətinin son illər müsbətə doğru dəyişdiyi ciddi və əhatəli islahatların getdiyi sir deyil. Buna baxmayaraq, bəzi ictimai birliklər məqsəd yönlü şəkildə bu dəstəyin yetərli olmadığından gileylənir, məsələni bilərəkdən siyasiləşdirməyə və şəxsiləşdirməyə çalışır. Qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Agentliyinin elan etdiyi qrant müsabiqəsindən narazı qalan bəzi təşkilatların etirazları müşahidə edilir. Halbuki beynəlxalq praktikada heç bir QHT-nin donor təşkilata öz layihəsini diktə etmək hüququ yoxdur və şəffaf maliyyələşməyə etiraz etməsi absurd hesab edilir. Bu baxımdan belə etiraz forması onların öz reputasiyasına mənfi təsir göstərir və ictimai legitimliyini sual altında qoyur. Görməmişəm, heç tanımıram deyilə təşkilatları. Yəni ki, burada nə deyə bilərəm, bir şey ki, yoxdursa, onun haqqında nə demək olar? Qeyri-hökumət təşkilatları haqqında heç bir düşüncəm yoxdur. Onların etiraz etmələri haqqında ciddi bir şey düşünmürəm. Düzün sözü mən o barədə bir söz deyə bilmərəm, gördüyümü danışmaq lazımdır da. Görmədiyi şey mən necə deyim? Narazı eləyən adam naşükür insandır.
Onlar hakkında indiye kadar hiç ne eşitmemişim. Hiçbir planları hakkında da ben eminim ki hiçbir vatandaş hiç ne bilmir. Ona göre onların etiraz elemekleri boşunadır. Devletin qeyri-hökumət təşkilatlarına desteği həmişə hiss olunub ve devlet her il büdcədən artan xətlə qeyri-hökumət təşkilatlarının normal fəaliyyətinin təmin edilməsi məqsədilə milyonlarla pul ayırır. Amma ayrı-ayrı qeyri-hökumət təşkilatları tərəfindən nədənsə son zamanlar qaynaqlanan narahatçılıqlar təbii ki başa düşülən deyil. Və mən belə hesab edirəm ki, elə fərqlər var ki, onlar qeyri-hökumət təşkilatlarını tək başına yaradaraq sanki həmişə dövlətdən dəstək almaqla özlərinin müəyyən problemlərini, şəxsi problemlərini həll etmək istəyirlərsə, bu belə deyil. Qeyri-hökumət təşkilatları hər zaman Azərbaycan hökuməti tərəfindən dəstəklənib və bununla bağlı yaradılan QHT-lərə dövlət dəstəyi agentliyi də hər zaman şəffaf şəkildə fəaliyyət göstərib. Hesab edirəm ki, qeyri-hökumət təşkilatlarının bu şəkildə bir protestosu əsaslı deyil. Ona görə ki, mövcud imkanlar daxilində qeyri-hökumət təşkilatlarının fəaliyyətinə, onların müxtəlif layihələri həyata keçirməsinə və qrant proqramlarında iştirak etməsinə hər zaman şərait yaradılıb. Qeyri-hökumət təşkilatlarına dövlətin münasibətinin son illər progresiv istiqamətdə dəyişdiyi, əhatəli islahatların getdiyi sir deyil, lakin öz fəaliyyətlərində illərdir formalaşan ətaləti aradan qaldıra bilməyən bəzi ictimai birliklərin yeni mərhələdə də eyni komfortu arzulamalarına mənəvi haqları çatmır. Azərbaycan dövləti, Prezident İlham Əliyev hər zaman QHT-lərə, vətəndaş cəmiyyətinə dəstək olublar. Bu istiqamətdə konsepsiya hazırlanıb, müvafiq qurumlar yaradılıb. QHT-lər hər il dövlət büdcəsindən təqdim etdikləri layihələr üzrə müsabiqəyə layihələr təqdim ediblər və yardım alıblar, qrantlar alıblar və bu layihələri icra ediblər. Bu Azərbaycan dövlətinin QHT sektoruna olan münasibətinin diqqətinin göstəricisidir. Əbəs deyil ki, progresiv mövqe ilə fərqlənən vətəndaş cəmiyyəti nümayəndələri də sözgədən etirazla razılaşmır və dövlətin bu sahəyə göstərdiyi dəstəkdən razı olduqlarını bildirirlər. Son illər ərzində qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin fəaliyyətində ciddi bir canlanma nəzərə çarpır. Əvvəlki illərdən fərqli olaraq artıq bir təqvim ilində bəzən bir neçə müsabiqə elan edilir. Qaliblər daha dərindən araşdırılaraq seçilir. Bu deməkdir ki, artıq bu sahədə çox ciddi irəliləyişlər əldə olunubdur. Mən hesab edirəm ki, dövlətin dəstəyinin bu qədər olduğu bir yerdə qeyri-hökumət təşkilatlarının narazılıq etməsi heç uyğun deyil. Qeyd edək ki, dövlətin vətəndaş cəmiyyətinin inkişafına göstərdiyi məqsədyönlü dəstək strateji əhəmiyyət daşıyır. Bu xeyriyyə aksiyası və iyanədən fərqlənir, konkret məqsədə xidmət edir. Yəni, etiraz edən QHT-lərin məsələni bilərəkdən siyasiləşdirməsi vətəndaş cəmiyyəti quruculuğu ilə bir araya sığmır. Ötən sutka ərzində Rusiya Kiyevə zərbələr endirib. Şəhər meri Vitali Klitçkonun sözlərinə görə İran istehsalı olan dronlarla hücumların ikinci dalğası gözlənilir. Rusiya Ukraynanın paytaxtı Kiyevə hücum edib. Pilotsuz uçuş aparatlarının hücumu zamanı Ukrayna hərbçiləri düşməni 20-dən çox hava hədəfinə vurub. Bununla belə şahid dronlarının ikinci dalğası gözlənilir. Bu barədə Kiyev meri Vitali Klitçko bildirib. Hava hücumundan müdafiə qüvvələri artıq Kiyevə doğru hərəkət edən 20-dən çox puanı məhv edib. Lakin paytaxtda yeni pilotsuz uçuş aparatları dalğası gəlir deyə o qeyd edib. Mer həmçinin şəhər əhalisini sığınacaqlarda qalmağa çağırıb. Təhlükəsizliyinizə laqeyd yanaşmayın, çətin olacaq deyə mer vurğulayıb. Yerli mətbu orqanlar hücum zamanı ölən və yaralıların olduğu barədə xəbər veriblər. Bildirilir ki, dronların kütləvi hücumu zamanı bir nəfər ölüb, biri isə xəstəxanaya yerləşdirilib. 35 yaşlı qadın yanacaq doldurma məntəqələrindən birinin binasının yaxınlığında puanın dağıntılarının düşməsi nəticəsində ağır xəsarət alıb. 41 yaşlı kişi isə dünyasını dəyişib. Həmçinin puanın 7 mərtəbəli qeyri-yaşayış binasına dəydiyi və yanğın baş verdiyi barədə məlumat verilib. Günün ilk xəbər buraxılışını təqdim etdik. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Növbəti xəbər buraxılışında görüşərik.